Təlsəhər davam edirəz tamaşaçılar və bir qədər öncə də qeyd etdiyimiz kimi ötən gün Brüsseldə Prezident İlham Əliyev, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistanın Baş Naziri Nikol Paşinyan arasında üçtərəfli görüş keçirildi. 5 saat davam edirdi bu görüş və bir sıra məsələlər müzakirə olundu. Nələr müzakirə olundu? Bütün bunlar barədə ətraflı studiyamızın qonağı ilə danışacağıq. Studiyamızın qonağı millət vəkili Bəhruz Məhərrəmovdur. Bəhruz müəllim, hoş gördük sizi. Sabahınız xeyir olsun. Gününüz xeyirli olsun. Bəhruz müəllim, baxın, ümumi danışsaq, ötən günkü görüşü necə qiymətləndirərdiniz? Əvvəlcə ondan başlayayım ki, artıq bu Brüsseldə bu formatda üçüncü görüşü idi və Azərbaycanın lideri bu görüşə qalib kimi getmişdi və görüşdən öncə çəkilən birgə üçlü fotoya diqqət etsizsə, artıq o qalibiyyət, o foto danışan foto idi. Yəni qalibiyyət, kim qalib kimi daxildir, kim müzəffərdir. Kimsə nəyəsə məcbur edilir, o fotodan aydın görünürdü. O ki, qaldı danışıqların formatına, bilirsiniz ki, bizim hazırda yeganə mənbəyimiz Şarl Mişelin bu danışıqlarla bağlı bəyanatıdır və həmin bəyanatda da kifayət qədər pozitiv məqamlar özlüyündə əks olunub. Burada 4 məqama toxunulub. Bəli, əslində, burada bir az xırdalasaq, əslində məqamlar daha çoxdur, amma ümumiləşdirərək belə deyə bilərik deməli. Burada mən bu məqamlara keçməzdən əvvəl bir məsələni də deyim ki, mən burada xüsusi olaraq nəyə əsaslanıb biz qalib kimi daxil olduğumuzu dedim. Təsəvvür edin, görüşün gündəliyi Azərbaycan Prezidentinin bir müddət öncə qaldırdığı o 5 baza prinsip əsasında qurulmuşdu. Və ilk olaraq təbii ki, Şarl Mişelin qeyd etdiyi kimi bu yaxınlarda Sərhəd Komissiyasının işi olacaq və Sərhəd Komissiyası iki məsələni. Bir, təmas xəttindəki təhlükəsizliyin, sabitliyin təmin olunması və eyni zamanda sərhədlərin delimitasiyası istiqamətində işlərə başlayacaqlar. Amma burada baxın, bir məqam var ki, bilirik ki, dövlət başçısı da vurgulamışdı ki, aprelin 29-unda və daha sonra may ayının əvvəlində birinci işçi qrupunun iclası keçirilməlidir, amma həmin iclas yubadıldı qarşı tərəfdən. Ümumiyyətlə, necə düşünürsünüz, bu dəfə həmin iclasın keçirilməsi real olacaqmı? Bilirsiniz, əslində bu görüşlər özlüyündə Azərbaycandan daha çox Ermənistana lazımdır. Azərbaycan qalib tərəfdir. Azərbaycan bir tərəfli qaydada sərhədlərini müəyyən edə biləcək, sərhədlərini o bölgünü həyata keçirə biləcək gücdür və buna görə heç kim cənab İlham Əliyevə mani ola biləcək bir gücdə deyil. Və bu mənada mən hesab edirəm ki, prosesləri Ermənistan yalnız özünü dalana dirəməklə ləngitməyə cəhd edə bilər, amma Azərbaycanın qarşısında artıq, belə deyək, heç bir maniyə ola bilməz. Azərbaycan yeni reallığın, yeni parlayan ulduzudur. Və orada mən xüsusi diqqət etmək istəyirəm ikinci məsələyə, hansı ki, Xarici İşlər Nazirlərinin rəhbərliyi ilə artıq gələcək sülh müqaviləsi üzərində işlə bağlı artıq tərəflər müvafiq, belə deyək, razılığa gəldilər. Hansı ki, sizin dediyiniz məsələ həm sərhədlərlə bağlı, həm sülh müqaviləsinin, yekin sülh müqaviləsinin imzalanması istiqamətində proseslər əslində aprel ayının 6-sından sonra o razılıqda da ilkin məqamda əldə olmuşdu. Lakin Ermənistanda baş verənlər, üstəlik erməni tərəfinin özünün təcavüzkar bəyanatları və bilirsiniz o dırnaqarası bir 6-cı bəyanat da atdılar ortaya, mən ona da toxunmaq istəyirəm. Bax, bunlar hamısı təbii ki, ümumi prosesə və bölgədə sülhün əminamallıq və əməkdaşlıq mühitinin formalaşmasına mani oldu və eyni zamanda kommunikasiya xətləri ilə bağlı. Bilirsiniz ki, bu dəfə kommunikasiya xətləri ilə bağlı vəziyyət Azərbaycanın daha çox maraqlarına uyğun şəkildə davam etdi. Söhbət burada bir dəhlizdən yox, 10 noyabr bəyanatında qeyd edildiyi kimi Azərbaycanın qərbi ilə Naxçıvanı birləşdirən dəhlizlərdən, xətlərdən söhbət getdi və bir az daha biz irəli gedərək, İstər gömrük məsələləri, tranzit məsələləri kimi o problemlərin və gələcəkdə qarşıya çıxacaq məsələlərin həlli üçün baş nazirlərin müavinləri səviyyəsində bu danışıqların davam etdirilməsi qərara alındı və siz baxın, o 5 prinsip var ki, cənab İlham Əliyev irəli sürüb, həmin o 5 prinsipdə əks olunan məqamlar faktik olaraq dünənki razılaşmanın gündəliyini təşkil etdi. 44 günlük vətən müharibəsində qalib olduq, dünyaya sözümüzü bildirdik. Bundan öncə də Azərbaycan sülh tərəfdarı idi və bu müharibədə qalib olandan sonra da yenə sülhün və rifahın inkişafına önəm verdim. Baxın, burada isə sülhə mani olan əsas məqamlardan biri də işğaldan azad edilmiş ərazilərdə ərazilərin minadan təmizlənməsi məsələsidir ki, biz Ermənistanla dəfələrlə bu ərazilərin mina xəritələrini tələb eləmişik, amma onlar bunu uzadırlar, vermirlər, bundan bağlı məqamlar.
var. Birinci Qarabağ müharibəsində itkin düşen insanların taleyi ilə bağlı hər hansı bir hesabat vermirlər və bu da bu üç tərəfli görüşün əsas müzakirə mövzularından biridir. İstərdim bu haqda danışasın. Bilirsiniz, Azərbaycanın Ermənistan qarşısında iki böyük üstünlüyü var. Birincisi bu üstünlük heç şübhəsiz ki İlham Əliyev şəxsiyyətidir, onun qətiyyətidir. İkincisi isə beynəlxalq hüququn bizim tərəfimizdə olmasıdır. Və təsəvvür edin, elə mən bayaqki mövzunu davam etdirərək gəlim sizin sualınıza. Bilirsiniz, Paşinyan bir müddət öncə 6-cı şərt deyə bir şərt irəli sürmüşdü. Bəli. Dünən Charles Michel'in bəyanatına baxaq. Charles Michel Dağlıq Qarabağ ifadəsini işlətmir, hər hansı status ifadəsini işlətmir. Azərbaycanın qəbul etdiyi formada, o inzibati ərazinin adı ilə Qarabağda yaşayan erməni xalqı, arsa xalqı və s. ifadələr işlətmir qətiyyən. Erməni, etnik ermənilər. Bəli. Bu, tamamilə beynəlxalq hüquqa uyğun və Cənab İlham Əliyevin, mən hesab edirəm ki, 44 günlük müharibədən sonra masada, siyasi platformada qazandığı qələbələrin daha biri deməyiydi və bu Ermənistanın bu istiqamətdə fiyaskosuydu. Və o ki, qaldı minalarla bağlı. Bilirsiniz ki, Avropa İttifaqı da bu istiqamətdə səylərini xeyli gücləndirib, şəxsən Charles Michel'in nümunəsində və Cənab Prezident də humanitar səylərə görə Charles Michel'in həmişə fəaliyyətini yüksək qiymətləndirib. Amma Ermənistan, biz bilirik ki, qarşımızdakı Ermənistandır və Ermənistan bizə mina xəritələrini verdi nəyinsə müqabilində. Uzun-uzadı danışıqlardan sonra o da yarımçıq xəritələr oldu cəmi 25% dəqiqliklə. Əslində bu mina xəritələrinin verilməməsi və yaxud xəritələrin yanlış yarımçıq verilməsi özlüyündə humanitar fəlakətə yol açan bir məsələdir və eyni zamanda müharibə cinayətləridir. Müharibə cinayətlərinin davam etdirilməsidir. Və təbii ki, Ermənistan hər ötən günə görə, hər gecikməyə görə, eyni zamanda hər bir yeni insan tələfatına görə bir mənalı olaraq məsuliyyət daşıyır. Təbii ki, Ermənistan həm dövlət olaraq, həm Ermənistanın rəhbərliyi, həm o minaların bastırıldığı dövrdə, həm ondan sonraki dövrdə hərəkətsizlik göstərən, istənilən rəhbərlik bu hallara görə məsuliyyət daşıyacaq. Amma Azərbaycan öz gücündədir. Azərbaycan, bilirsiniz, öz hesabına, öz imkanları hesabına artıq böyük bir ərazini minalardan təmizləyib və bu prosesi davam etdirir. Bəxruz müəllim, baxın, burada hətta vurğulandı ki, Charles Michel'in açıqlamasında iyul-avqust aylarında növbəti görüşlərin keçirilməsi nəzərdə tutulur. O görüşlərdən gözləntilərimiz hazırda nədir? Əslində, biz Azərbaycanı 90-cı illərin və yaxud sonraki dövrün Azərbaycanı ilə eyniləşdirə bilmərik. Əgər əvvəlki dövrlərdə danışıqlar prosesinin uzanması qarşı tərəfin maraqlarına xidmət edirdisə, artıq Azərbaycan diktə edən tərəfdir. Azərbaycan istənilən vaxtı proseslərin gündəmini dəyişən, proseslərin yönünü dəyişən gücdür və təşəbbüslər, ümumiyyətlə, Cənubi Qafqazda təşəbbüslər bir mənalı olaraq Cənubi Qafqazın lider şəxsiyyəti sayılan Cənab İlham Əliyevin iradəsindən asılıdır. Və bu mənada iyul, avqust aylarındakı görüşlər də bu proseslərin davamı ola bilər. Çünki qarşıda ciddi məsələlər var, sülh sazişinin hazırlanması məsələsi, eyni zamanda sərhədlərin delimitasiyası, demarkasiyası istiqamətində görüşlər. Təbii ki, bu proseslərlə bağlı əldə oluna biləcək nəticələr və bu eyni zamanda Ermənistanın özünün taleyini müəyyən edəcək bir məqamdır. Çünki Azərbaycan təbii ki, sonsuza qədər bu danışıqları aparmayacaq. Azərbaycan artıq o danışıqlara möhtac deyil. Biz sadəcə Ermənistan üçün, erməni xalqı üçün bir şansdır. Yaratmışıq və Cənab İlham Əliyev bu humanistliyi göstərərək onların da o dalandan çıxaraq bölgədəki əməkdaşlıq mühitindən faydalanmasını istəyir. Danışıqlardan danışdıq. Biz burada bir məqamı da vurğulamalıyıq ki, bilirik ki, 30 il ərzində Minsk qrupunun vasitəçiliyi ilə müəyyən bir danışıqlar gedirdi. Amma artıq Minsk qrupu deyilən bir qurum, bir təşkilat da qalmayıb və burada Avropa İttifaqının ümumiyyətlə çıxış etməsi, yəni iki ölkə arasında münasibətlərin normallaşması kimi çıxış etməsi, bu həm də onu göstərə bilərmi ki, Avropa İttifaqının Azərbaycana olan eytimadı Avropa İttifaqı-Azərbaycan münasibətlərinin yüksək səviyyədə olmasıdır. Mən sizə bir məqama diqqət yetirməyə çağırıram. Bilirsiniz ki, Qərb ilə Rusiya arasında həmişə çox ciddi konfliktlər olur. Siyasi səviyyədə bu soyuq müharibə şəklində olub, daha sonra indi də bilirsiniz o konfliktlərin formasını. Amma Cənab İlham Əliyev elə bir şəxsiyyətdir ki, bugün münaqişənin, post-münaqişə dövründə söz sazişinin imzalanması istiqamətində artıq Qərbi və Rusiyanı
bir növ bu prosesdə iştirak üçün rəqabətə salıb. Və Rusiya da bugün bu prosesdə danışıqlarda və sülh yekun sülh sazişinin imzalanması istiqamətində öz ciddi rolunu qoymaq istəyir. Avropa İttifaqı da, Avropa da və bax belə bir məqamda təbii ki, bütün bu cəhətləri biz alqışlayırıq və cənab prezident Avropa İttifaqının və şəxsən Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michel'in bu istiqamətdə səylərini yüksək qiymətləndirir və dünyanın da artıq Azərbaycana yeni reallıqda baxışı başqadır. Azərbaycan artıq Cənubi Qafqazda maraq dairəsi olan, öz marağını qorumaq istəyən, istənilən bir başqa bir güc, başqa bir dövlət üçün belə deyək, razılaşdırılacaq bir gücdür. Təşəkkürümüzü bildirir Bəhruz müəllim. Sağ olun, siz sağ olun. Üçtərəfli görüşlə bağlı təfərrüatları açıqladığınız üçün xatırladaq ki, Brüsseldə Prezident İlham Əliyev və Avropa İttifaqı Şurasının Prezidenti və Ermənistan Baş Nazirinin iştirakı ilə üçtərəfli görüş keçirildi və biz bunun təfərrüatlarından danışdıq. Qonağımız isə millət vəkili Bəhruz Məhərrəmov idi.